Selamünaleyküm. Aziz maşin severler, avtomobil severler. Gördüğünüz gibi bu 70-ci illerin 011'idir. Çok güzel vaziyette. Kazan şehrinde. Kocunlu salon. Her bir şey radnoydu bunun. Hoşuma geldi dedim, bunu seçin bir tane bahası. Ekskluzivdir abi. Bunlar da turistlerdi burada. Məscidin kisəsinə gəlirlər, məscidə baxmağa. Hashtag 1000 gedib, hashtag 1000. Burada Kazan şəhəridir. Bura məscidlərin, mədrəsələrin olduğu küçədir. Turistlər də gəlirlər bura.